Kışın oğlan çağı yanvar ayının ortasıydı. Gün gün ortadan keçmişdi. Uzaqdan gələn qatarın yorğun fiti eşidilirdi. Təkərlərin qızıltısından qatarın yüklü olduğu duyulurdu. Qarşıda 15 yanvar dayanacağı vardı. Qatarda beli bükülmüş, əl ayağı əsən, 12 tay yükü olan qoca bir sərnişin də vardı. Qarşıdakı dayanacaqda düşəcəkdi. Keçdiyi bir illik ağrılı, acılı ömür yoluna nəzər salaraq dodağının altında pıçıldayırdı. İlahi, bezmişəm əzablarından, daşıya bilmirəm şələ ömrümü. Bir udum su qədər ehtiyacım var, azadlıq, sevincə bələ ömrümü. Deyərək, özü də bu ümidin ümidsizliyinə başını yelləyərək, yeni arzular üçün artıq gec qaldığını, ömrünün son saatını yaşadığını anladı. Kədərlə ah çəkib, yenə pıçıldadı. Keçən hər anımda bir ah dolaşır. Ömür sarayımda bayquş ulaşır. Daha ayağım da düz yola çaşır, çeynir dişində tələ ömrümü. Artıq günəş qüruba enirdi. Qatar da dayanacağa yaxınlaşırdı. Birazdan bitəcək bir ömrün son nəfəsi kimi qatar da dərindən nəfəs alıb perrona daxil oldu. 15 yanvar dayanacağında yalın, körpə əlləri işləyən bir uşaq dayanıb intizarla qatarın gəlişini gözləyirdi. Ağır yüklü bir qocanın ona tərəf gəldiyini gördü. Heyrətlə bir qocaya, bir də onun kürəyindəki 12 tay ağır şələyə baxdı. Qoca uşağa çatıb dayandı. Yükünü yerə qoyaraq kisənin birinin ağzını açdı və oradan yer kürəsinin modeli olan bir kiçik kürə çıxardıb uşağa tərəf uzadaraq. Bu mənim sənə əmanətimdir, oğul, dedi. Uşaq kürəyə və onun içindən səmaya doğru uçuşan kəpənəklərə baxıb gülümsədi. Sanki onun nigarançılığını anlayaraq söz verdi. Söz verirəm. Söz verirəm baba. Əmanətinə sahib çıxacağam. Qoca əlini köhnə kürkünün döş cibinə salaraq oradan bir qələm çıxarıb uşağa verdi. Və dedi: "Bu sənin həyat meyarın olacaq, oğul. Yeri gələndə qələm, yeri gələndə süngüdür. Ona xəyanət etmə." Deyərək, yaşlı qoca öz ağır şələsini qaldırıb son sözlərini pıçıldadı. "Zəfər də yaşadım, kədər də içdim. Bir ildə 4 dəfə donu dəyişdim. Axırda fələyin əlinə düşdüm, yandırıb sovurdu yelə ömrümü." Deyərək oradan uzaqlaşdı. Uşaq əlindəki kainat və qələmlə sevincək ömür qatarına mindi. Qatar öz ağır yükünü boşaltdığına görə daha xoşbəxt idi.
gələcəyə baxıb, ümidlə parlayan bir cüt göz kimi işıqlarını yandırıb, toranlaşan axşamın dumanlığını yararaq 15 yanvar dayanacağını tərk etdi. Uşaq əlindəki əmanətin nə olduğunu anlamadan maraq dolu gözlərini qatarın işıqlarına dolaşan yola zilləmişdi. Axşam üstüdən başlanan yeni ömür ona nə gətirəcəkdi? Əlindəki kainatı kökçünə sıxıb dərin yuxuya getdi. Təkərlərin tıqqıltısı ona layla çalaraq bu bir illi ömründə ona uğurlar dilədi. Ömrün bərəkətli olsun. Dadak dadak, dadak dadak, dadak dadak, dadak dadak. Qatarın uzun uzadı fiti bu sözlərin əks sədasını 12 elə yaydı.